Qaynar xəttimizə daxil olan şikayet Göyçaydandır. Sakinler deyir ki, iki magistral yolu birləşdirən Qara Məryəm müsüslü yolu yararsız vəziyyətdədir. Bu yol nə zaman asfaltlanacaq? Mövzunu əməkdaşlarımız araşdırıb. Görüntülər Göyçaydandır. Bərbat vəziyyətdə olan bu yol ondan çox uçqar kənddən 15 minə yaxın əhalini rayon mərkəzinə aparır. Bura həm də Bakı-Qazaxla Bakı-Şamaxı-Yevlax avtomobil yolunu birləşdirən yeganə magistraldır. Ötən əsrin 80-ci illərində istifadəyə verilən Qara Məryəm İncə Alpot müsüslü avtomobil yolu dağılıb. Son 5 il ərzində tam yararsız hala düşüb, gediş-gəliş çətinləşib. Hər gün bu çala çuxurlu, nahamar yoldan istifadə edən sürücülər təngə gəliblər. Bərbat olduğuna heç kim gedə bilmir bu yolu. Gedən də ki, bir dəfə gedən ikinci dəfə bu yolu gedə bilmir. Maşınlar tamam dağılır, peridox dağılır. Yolumuz pisdir, maşınlar da ki, gözüsə sıradan çıxır. Aldığımızın elini qoruq da maşının üstünü. Yerli sakinlər yolun bərpa edilməsini istəyir. Yolumuz xarabdır. Yağış yağında başqa sonra sapaqlar yenilər, uşaq-uşaq. Aparıb qoyun da bu kol tapazı arasına. Axşam qayıb gəlinə çıxıb gəlinə. Problemlə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mövqeyini öyrəndik. Qurumdan bildirildi ki, məsələdən xəbərdardılar və yolun yenidən qurulması üçün layihə hazırlanaraq aidiyyatı üzrə təqdim edilib. Rövşən Tahir, Samir Cəbiyev, ATV Xəbər.